Hal-hazırda Şirin Şükürov küçəsindəyik biz. Burada çox belə necə deyirlər, antisanitar, biabırçı bir vəziyyət yaranıb. Gördüyünüz kimi, Sovet dövründən çəkilmiş turbalar olduğunu qeyd etdi vətəndaşlar ki, burada görürsünüz ki, turbalar tamamilə istismara yararsız olmasını görürsünüz. Və vətəndaşlar da bildirdilər ki, hətta onu da qeyd etdilər ki, kanalizasiyanın içindən keçən turbalar da var, su xətti. Və gördüyünüz bu su xətti, yəni vətəndaşlar içdiyi su xəttidir, onu da qeyd etmək istəyirəm. Sadəcə çoxdan iki turba olduğunu nəzərə alaraq hər bir tərəfi deşilib, hər yerindən su süzür hörmətli izləyicilər. Və vətəndaşlar da çarəni, necə deyərlər, rezin və yaxud da salafan dolamaqda görürlər. Və gördüyünüz kimi kanalizasiya xətti isə çöl hissəyi ilə gedir. Yəni heç bir yerdə görülməyib ki, kanalizasiya çöllə gedər. Baxın, görürsünüz. Və onu da qeyd etmək istəyirəm ki, bir neçə gündən sonra isə burada su xətti kanalizasiyanın qalxması səbəbindən deşik olan turbaların içərisinə kanalizasiyanın suları da daxil olur və bu da kütləvi şəkildə vətəndaşların zəhərlənməsinə yol aça bilər. Lakin bunu fikirləşməyir Azərsu, heç bir tədbir görmür bu barədə. Və ərazi boyu bu mənzərənin şahidi ola bilərsiniz. Və biz sizə ancaq yamaqları göstərək, hələ bu kisənin başlanğıcı deyil. Və gördüyünüz kimi kanalizasiya xəttinin içərisi ilə gedir bu gözümü. Əgər hər hansısa bir deşilmə baş verərsə, ki var bunun çox yerlərində deşilmə, su xəttinin içərisinə kanalizasiya suyu daxil olub və bu da vətəndaşlara böyük zərbə vura bilər. Nədənsə aidiyyatı qurum yenə də öz vəzifəsini düzgün yerinə yetirmir və vətəndaşların səhiyyətini təhlükəyə atır. Və gördüyünüz kimi kanalizasiya xəttinin içərisinə girib su xətti. Baxın, görün. Baxın, görün. Bu şəraitdə insan mı yaşayar? Bu cür sudan, bu kanalizasiyanın içi ilə gedən su xəttindən insan su mu içər? Görmürmü məgər bunu müəyyən qurumlar? Qoşun. Salam hörmətli izləyicilər və burada hal-hazırda bir vətəndaşımız su ilə bağlı və eləcə də kanalizasiya ilə bağlı şikayəti var və biz onu göstəririk sizə. Salam hökm ağsaqqal. Əleyhissalam. Ağsaqqal, bu kanalizasiya və su xətti ilə bağlı problemimiz var dedilər və bildirdilər ki, şikayətsiz bu var idi. Bəli, problemimiz budur ki, bu vəziyyətdə 78-79 yaşım var. Bəsən sökmüşəm də, dibində çökək iki dən motor yandırmışam. Yoxdur, özə qədərsiz orada baxarsınız, biz kanalizasiya suyu içirik, biz dövlət suyu içmirik. Tərkibin apalıb yoxlatdırsan, həştadlar xəstəlikdir. Gedin, baxın orada, deşidir. Torba 50-nin torbasıdır. O bütün hamısı kanalizasiya içi ilə gedir. Biz kanalizasiya içirik. Hamımız oruçlar, namazlar edək ki, bütün hacılar, kəlbəlalar yaşayır bu kisədə. 50-nin torba, neçə dəfə icraya şikayət edib gedmişik filan. Gəl belə, ora bura tıqqıladırlar, bir şey eləmir. Allah canı saf eləsin prezidentimizin. Allah onun ömrünü uzun eləsin. Mənim xoşum gələn bir prezidentdir. Ona görə ki, o 4 milyon pul ayırdı ki, iminlik, Kəlbəlayı Firdun gülün, yəni özümdən götürən, kanalizasiyanın suyunu düzəldir. Əsas suyumuzu düzəlsin, kanalizasiyayla bitər keçinirik. Bax, su. Bax, bu da mənim əllərim, ayaqlarım budur özüm. Bax, özümə 40 neft işi işləmişəm. İki evladım da, bu evin sahibidir, iki evladım da, aprel müharibəsində iştirakçı olurlar. Biri İlqardı, İlqar görən boyda, 177 hətta orada olub. Özə blagadarınların nətər gəlirdi. Biri də 777 o şəhiyyatda var, Gəncədə. Bəli, orada olurlar, aprel müharibəsi iştirakçılardır. Özüm də ki, 40 neftçi işləmişəm, axırda da gəlmişəm, yoxdur su. Düşün, orada, suyun içində, buradalar sağ olsun, o çıxardı, biraz uxarı atıb, çürük-çürük, sarıyıb hamısın. O yara sarıya gibi, orada da su içindədir. Millət hamısı tanız da su içir. Yəni, barmaq keçə keçməyədir, gəlib kəssinlər, barmaq keçə keçməyədir. Biraz əvvəl mən də müşahidə elədim ki, həqiqətən də keçərkən kanalizasiya turbalarının içə, daha doğrusu su xətti kanalizasiya turbasının içərisi ilə gedir. Onu göstərim, başa deyim. Onu göstərim. Bayaq əsas. Allah canı səhəm, pul ayrıbdır.
Bir dəfə gedib icra edim. Mən dedim ki, lab acıqlar gəldilər də mənimlə. Birinci mənə çağırdılar. Mən açığı deyirəm, mən heç kimdən çəkinib qorxan deyiləm. Yox, məsələ ilə bağlı. Hə, yəni məsələnin arxan getdim ki, dedim ki, əqəmləri o torbanı dəyişməyə əvvəli hər öz istiqamətinin torbasında verər. Elə söz. Elə mə söz. İcranın qabağına bir dənə xeyriyə yadı vurun. Layihəsən. Hə, mən vurun ora. Ora mən özüm birinci mən açım 50 manat. Hə, yəni yığılsın iməcə yolunu eləyək. Hə, daha önce birisi dilləndi, acığı gəldi, bu anda elədi, deyim o da, mən dediğimi dedim. Dur, biz onu da qeyd etmək istəyirəm ki, Azərsu Açıq Səhmdar Cəmiyyəti icraya bağlı bir qurum deyil, tamam ayrı bir qurumdur. Məsələyə biganəlik Azərsu tərəfindən göstərilir, yəni. Orada yolun qırağında, oradadır, gəlsən, 11 rayına baxan. Bəli, 4 saylı region. Gedmişəm, onlar bilirlər, onlara demişəm, 100% gedib demişəm, onlara da bilirlər, mədə, deyib 100% arxam. Yəni, şikayət eləmişsiniz. Bəli, bəli, oranın özünə də eləmişəm. Suyu dərsək, hələ onların özünə də. Ya da Salsun deyən Kəlbaya gəlmişdi bura, dedi, kanızası. Dedilər ki, biz, dedim, bizlərə gedmək istəyirəm, dedi, gedməyinə xarş edirik. Uşum belə, olar. Hə, ikinci dəqiqə 5 manatı verdim, maşından su gətirdim, bunlar da bilir hamısı, suyumu götürdüm. Bəs sularınız necə gəlir? Suyun gəlməyi, valla, torbamız yaxşı olsa, əla. Torba dəyişilsə, əla. Biz də inanırıq ki, məsələ ilə bağlı Azərbaycan cəmiyyəti özlərinə düşən vəzifəni göstərir və ölkə başçısı Prezident İlham Əliyevin ayırdığı 4 milyon manatdan necə deyərlər, pulu istifadə edər və bu sizin problemlərinizi həll edir. Bəli, birinci bab bura gəlməlidir. Özə Geroy adına deyə bu küçə, Şirin Şükürov Geroyumuzdur, bizim fəxrimizdir. Özə, məsələn, ələ xüsus, bu küçə, işığı sağ olsun, çəkdilər, gündüz yaxşı işıq olur. Bəli, min bir əzətlə onu şikayət edirdiniz. Bəli, bir dənə bu torbamızı yaxın müddətdə dəyişsələr, Allaha da xoş gedər, Allah haqqı. Çox sağ olun, sağ olun, Allah canınızı sağ olasın. Allah prezidentimizin canı sağ olasın, icramızın da. Cənab prezidentimizin fərmanına əsasən 4 milyon pularlı bizim küçəmizin suyu və kanalizasiya turbaları hal-hazırda bərbad vəziyyətdədir. Bizim körpə evladlarımız bu sudan da hal-hazırda içirlər. O bu gördüyünüz kimi, o bu körpə uşaqlar. Bu sudan da içirlər və bu su kanalizasiyanın içindən keçərək gəlir bizim evlərə. Bununla da biz qidalanırıq. Cənab prezidentimizin neçə dəfələrlə çıxışında olub ki, əhalinin qeydinə qalın və bizim qeydimizə qalan yoxdur. Gördüyünüz kimi hal-hazırda da bu su kanalizasiya turbası, kanalizasiyanın içindən gedir. Yəni bu kanalizasiya xəttinin içərisində keçən yerlərində patlaq var mı? Çox, həddən artıq çox. Yəni bu da kütləvi zəhərlənməyə yol aça bilər vətəndaşlarım. Siz nə deyə bilərsiniz bu bununla bağlı? Çəkin də, fax göz qabağında. Həqiqətən də dəhşət verici mənzərədir ki, burada görürsün, həm də kanalizasiya çöllə gedir, heç bir yəni, boru xətti yoxdur burada.